Türkiyədə koronavirusla bağlı şirkətlərə dəstək məqsədi ilə 100 milyard lirə ayrılması barədə qərar verilib. Bunu bu gün koronavirusla mübarizə ilə əlaqədar keçirilən xüsusi toplantıdan sonra prezident Rəzəp Tayip Ərdoğan açıqlayıb. Ərdoğan qeyd edib ki, pərakəndə ticarət, avtomobil, teatr, tekstil sahələri də daxil olmaqla müxtəlif sahələrdə fəaliyyət göstərən şirkətlərə aprel, may və iyun aylarında kreditlərlə əlaqədə güzəştlər ediləcək. Həmçinin prezident minimum pensiya məbləğinin 1000 lirədən 1500 lirəyə qaldırıldığını açıqlayıb. Mənbə: azerdjan24.com saytından.